Aparın Muradalı da 5 manat verir, sizə and verirəm Həzrət Abbasa heç kəsə demə. Nurlu da verir. Mən dünənləri Xocabanlı da olmuşam, Xocabanda. Xocabanda bizə dedilər ki, bu kəndi pulla alır. Pulla aldı, əlbiyyəsin hamısı. Elə şey olur. İmişli rayonunun sakinləri Yeni Azərbaycan Partiyasının namizədinə etiraz ediblər. Bildiriblər ki, namizədin keçirdiyi görüşdə ancaq seçmə seçicilər iştirak edib. Bu öz başınalığı, məktəb bağla, təhsil hamısını gətir, sox bura. Və bu görmür imişli. Yox, məcburi qəhələ salmadı heyvana. Düzgün namizətdir, xalqın içində çıxır. Gəl əqiqə ilə. Cəmaatın içində keçirsin də iclası. Xalqı yığsın bura, desin, ay cəmaat, görüşə gəlir. Xalqı yığmışdı, nə işə qaçdı? Çünki satqında xı. Aparın Muradalı da 5 manat verir, sizə and verirəm Həzrət Abbasa heç kəsə demə. Nurlu da verir. O ilə... Siz Allah bular hamısı. Ha, bizə imişinin qədrin bilən oğlan lazım. Bəli. Mən dünənləri Xocabanlı da olmuşam, Xocabanda. Xocabanda bizə dedilər ki, bu kəndi pulla alır. Pulla aldı, əqiqəsin hamısı. Elə şey olur. Elə şey ola bilməz. Cəmat, aşağı özün mənliqi pula sata bilərsən. Eləsini seçmək lazımdır ki, qiyməti də aşağı düşsün. Keçin baxın, hamısı yetim yesirdi. Eləsi var ki, illərlə evində ət bişmir. Ət o anadırsını, un tapıb çörək pişirə bilmir. Allahı olana səs vermək lazımdır. Allahı tanıyana, Allahdan qorxana. Elədiyə səs vermək lazımdır. Yerindən duran hamısı namizədliyi verə bilər. Hamda azad ki, mən sizə səs verə bilər. Sadəcə. İnsafla səs vermək lazımdır. Ay, gəl, qaz çəkdirəcəm, su çəkdirəcəm. Sən kimsən qaz çəkdirəcəm? Boş şeydir, o mənə evimə qaz çəkdirə bilməz. Heç kim mənə evimə qaz çəkdirə bilməz. Qazı mən özüm çəkdirəndən sonra neyim mən buyur mən? Eysa, mən, mən bir ildə qalma su çəkdirə bilmirəm ya. Vətəndaşlar əlavə edir ki, görüşə insanlar məcburən gətirilir. Belə ki, səhiyyədə çalışan vətəndaşlar iş vaxtlarında xəstəxana əvəzinə namizədin keçirdiyi görüşdə olur. Necə əmin? Dayanın da, biraz müsahibə verməliyim. Hansı qurumdan gəlmiş, harada işləyirsiniz? Səhiyyədə. Səhiyyədə? Bu günlərim iş vaxtı, siz burada yəni iş vaxtını qoyunuza gəlmişsiniz. Kartınız almağa gəlmişik, kart. Bildim də, iş vaxtı, səhiyyə işçiləri iş vaxtı işlə necə çıxıb gələ bilir? Rəcazə var da, kartın maaş kartı almağa gəlmişik. Məlim, maaş kart nədir, o uşaq oynayır. Səhiyyə işçiləri iş vaxtında bura gələ bilməz axı? Maaş kartını almağa gəlmişik. Maaş kartı orada olur. Yox, burada maaş kartı benim. Topa gedmiyin ki, xəstəxananın boş olduğu görükməsin. Hal-hazırda xəstəxana işləri.